Salam dostlar, bugün sizlərə artilleriya sahəsində yeni cığır açacaq silah olan elektromaqnit toplarından danışacaq. Amma istəyirsinizsə əvvəlcə gəlin, klassik topların tarixinə qısaca göz gəzdirək. 10-cu əsrdə Çində baritin ixtira olunması ilə odlu silahların əsası qoyuldu. Bundan sonra barit müsəlman ölkələrinə, daha sonra 14-cü əsrin əvvəllərindən başlayaraq Avropaya da yayıldı. Barit ilk olaraq top silahlarında istifadə olunmağa başlanıldı və bu toplar mərminin arxasına barit qoymaqla işləyirdi. Topun lüləsindən barit doldururdun, sonra daşdan düzəldilmiş mərmini daxil edirdin, daha sonra topun arxasından lülənin içində girmiş fitili yandırırdın və atəş açırdın. Döyüş meydanlarında istifadə olunmağa başlayan bu toplar 1337-ci ildən sonra açıq ərazidə təsirli olmasa da, mühasirələr zamanı bu toplardan atılan ağır və iri daş mərmilər şəhər divarlarını və evləri dağıda bilirdi. Bu topların atəş məsafəsi də o qədər çox deyildi, 200-250 metrə qədər olurdu. 1453-cü ildə Osmanlı Sultanı Fatih Sultan Mehmet'in İstanbulu fəthi zamanı düzəltdirdiyi iri ölçüyə sahib şahi topu, barıt dövrünün ilk göz qamaşdıran silahı hesab olunur və çox iri ölçülərə sahib idi. Belə ki, yazılanlara görə bu topu yerindən tərpətmək üçün 60-140 arası öküz və 100-dən çox adam lazım gəlirdi. Amma bu qədər iri ölçüyə sahib top bunun haqqını da verirdi. Belə ki, bu top çəkisi 400-600 kg olan mərmini 1200 metrə qədər ata bilirdi və atıldıqdan sonra onu yenidən yüklənmək 2 saat vaxt aparırdı. Sultanın şahi adını verdiyi bu top şübhəsiz ki, indiyə qədər hazırlanmış ən böyük top idi. Amma top mühasirənin 2-ci gün çatladı, 3-cü ya da 4-cü günü tamamilə sıradan çıxdı. 1400-cü illərdən başlayaraq topların ölçülərində önəmli dəyişikliklər gözə çatmağa başladı və doldurma prosesi arxadan həyata keçirilməyə başlandı. Belə ki, fransızların istifadə etdiyi kulverin topları arxadan doldurulurdu. Bu toplar piyadalar üçün nəzərdə tutulan mini formada da istehsal edilirdi. 15-ci əsrin 2-ci yarısında piyadalara qarşı istifadə olunan çoxlüləri toplarda istehsal olunmağa başlanıldı, amma sınaqlarda bu silahlar uğur qazana bilmədi və geniş şəkildə istehsal olunmadı. Bu dövrdə xüsusilə Fransa kiçik ölçülü toplardan ilk istifadə edənlərdən olmuşdur. Artıq bu dövrlərdən başlayaraq, köhnə moda ağır toplardan, daş mərmilərdən istifadə etmək əvəzinə, daha yaxşı təsirə və atış gücünə sahib sadə metal mərmiləri ata bilən orta boy toplar istehsal olunmağa başlanıldı. Top texnologiyasındakı bu inkişaflara paralel olaraq, baritin istifadəsində də inkişaflar oldu. 1420-ci ildən sonra qara barit erası başa çatdı, nitroqliserin kimi partlayıcı maddələr yaradıldı. Bu maddələr də top mərmilərinin daha uzun məsafəyə uçmasına və lülədən daha tez çıxış sürətinə sahib olmasına səbəb oldu. Fransızlar topların bir yerdən başqa yerə asan daşınmasını təmin etmək üçün daha bir yenilik etdi və 1470-ci ildən etibarən yeni istehsal etdikləri topları təkərli formada istehsal etməyə başladılar. 1500-cü ildən başlayaraq toplarda barıt bölməsi ilə yükləmə bölməsi ayrıldı, toplarda daha kiçik kalibrli və daha ağır mərmilər istifadə olunmağa başlanıldı. Toplar lülənin çapına görə uzaq məsafələrə iri və ya kiçik ölçülü mərmilər atırdı. Sonrakı təkmilləşmələrdə atış zamanı parçaları ətrafa səpələyən və kütləvi hədəflərə öldürücü təsir göstərən artilleriya mərmilərindən istifadə edilməyə, 1650-ci ildən başlayaraq isə partlayıcı mərmilərdən geniş istifadə olunmağa başlanıldı və yivli top anlayışı yarandı. 19-cu əsrin 2-ci yarısında lülənin ağızdan doldurulması vaxt aparan və əziyyətli iş olduğundan belə toplar arxadan doldurulmalı hidravlik qundaqlı toplarla əvəz olundu. Yeni istehsal edilən toplarda artıq keçmişdə olduğu kimi yumur mərmilər deyil, partlayıcı özəydən və gilizdən ibarət məhv etmə və nüfuz etmə gücü xeyli yüksək olan mərmilərdən istifadə olunmağa başlanıldı. Anladığınız kimi, artilleriya silahları keçmişdən başlayaraq günümüzdəki 155 mm-lik M198, M777, 85 mm-lik D44, 120 mm-lik D30 kimi silahlara qədər inkişaf etdi və hal-hazırda da toplar və qaubitsalar orduların arsenalında aktiv şəkildə istifadə edilir. Bəs topların inkişafı bununla dayandı mı? Xeyr, artıq gündəmdə elektromaqnit toplar var. Bu toplar barıt yerinə elektrik enerjisindən istifadə edir. Bunun da sayəsində çox uzaq məsafədəki hədəfləri dəqiq vura bilirlər. Bu silahların işləmə prinsipi sadədir. Sadə dildə sizə izah edim. İki metalı yan-yana qoyursunuz, arasına mərmini yerləşdirirsiniz, daha sonra metallara elektrik enerjisi verməklə onların arasında elektromaqnit sahəsi yaradırsınız və bu sahədə mərmini lülə boyunca itəliyir və sürətləndirir. Klassik toplarda atəş açılan zaman mərmi lülə boyunca sürtünməyə məruz qaldığı üçün sürəti nisbətən azala bilər, amma elektromaqnit toplarda əksinə olur. Lülə nə qədər uzun olarsa, mərmi bir o qədər sürətlənir. Səs sürətinin 6-7 qatına çıxa bilir. Bu silahların dizaynı sadədir, amma burada vacib olan silaha lazımı qədər enerji verə bilməkdir. Belə ki, metalları yerləşdirərsiniz,
mərmini qoyarsınız, amma lazımi qədər enerji verib elektromaqnit sahəsi yarada bilməsəz, o silah işləməyəcək. İkinci məsələ də bu silahda istifadə olunan mərmilərin istehsal edilməsidir. Əslində elektromaqnit silahlar o qədər də müasir silahlar deyil. Bunların tarixi 19-cu əsrlərə qədər gedib çıxır. Amma ki günümüzdə üzərində ciddi işlənən bir layihə olduğu üçün biz bunu müasir silahları adlandıra bilərik. İlk dəfə 1845-ci ildə fransız mühəndisləri elektromaqnit silahlarını sınaqdan keçirdilər. Lakin uğurlu alınmadı. Daha sonra 1-ci Dünya müharibəsində fransızların, 2-ci Dünya müharibəsində isə almanların zəhdləri uğursuz oldu. 1990-cı ildən başlayaraq amerikalılar bu sahədə ciddi addımlar atmağa başladılar və 2000-ci illərin əvvəllərində onlar ilk istifadə edilə bilən operativ elektromaqnit top prototipi hazırlamağa başladılar. Bugün Amerikadan başqa Çin, Cənubi Koreya, Rusiya, Türkiyə və Hindistan elektromaqnit silahları üzərində araşdırmalara böyük önəm verir. Amerika ilk belə silahı 2012-ci ildə test etməyə başladı. Bu prototipdə istifadə olunan mərminin çəkisi 10 kg idi və saatda 5600 km sürətlə 13 km uzaqlıqdakı hədəfə çatırdı. Daha sonra Amerika mərmini saatda 7000 km sürətlə ata bilən başqa bir versiyanı yaratdı. Bu silahlar 180 km uzaqlıqdakı hədəfi vura bilirdi. Saatda 7000 km sizə zarafat gəlməsin, saniyədə 2 km-ə yaxın bir sürət edir. Müqayisə üçün günümüzdəki snayper tüfənglərinin mərmilərinin sürəti saniyədə 1200-1300 metrə qədər olur. İndiki odlu silahlar üçün saniyədə 2000-2500 metr sürətə çatmaq mümkün deyil. Çünki qeyd etdiyim kimi, klassik silahlarda lülənin uzunluğu artdıqca mərmi sürtünmə qüvvəsinin təsiri ilə gücünü itirməyə başlayır. Əksinə, elektromaqnit silahlarda lülə nə qədər uzun olarsa, mərmi bir o qədər çox sürət qazanır. Əgər müqayisə etsək, klassik toplarda mərminin lülədən uçuş sürəti maksimum ən yaxşı halda saniyədə 1000 metrə qədər olur. Keçən il olan xəbərlərə görə Amerika elektromaqnit silah layihəsini dayandırmağı qərarı alıb. Buna səbəb kimi maliyyə məhdudiyyətlərini, silahların döyüş sistemlərinə inteqrasiyasındakı çətinlikləri və digər silahların texnoloji cəhətdən təkmilləşməsini göstərmişdir. 2017-ci ildə Hindistan ilk elektromaqnit topu test etdi. Bu topun mərmiləri saatda 6 mak sürətə çata bilirdi. Bu da saatda 7400 km, saniyədə 2000 metr təşkil edir. Bu elektromaqnit silah son dərəcə yüksək sürətə çatmaq üçün kinetik enerjidən və lazer enerjisindən istifadə edir. Hal-hazırda Hindistan bu sahədə işləri davam etdirir və 2030-lara qədər ortaya bir şeylər çıxaracaqlarını söyləyirlər. 2019-cu ildə Çinə məxsus gəmilərə quraşdırılmış elektromaqnit silahının görüntüləri də yayıldı. 2023-cü ildə tamamlanması və 2025-ci ildə isə istifadəyə verilməsi gözlənilən bu top saniyədə 2.6 km sürəti sahib mərmi ilə 200 km məsafədəki hədəfləri vura biləcək. İndi isə gəldik Türkiyəyə. Türkiyəni sona saxlamağımın səbəbi bu sahədə həqiqətən də önəmli addımlar atmasıdır və mən də bu barədə biraz geniş danışmaq istəyirəm. Bu sahədə 2014-cü ildə Aselsan şirkəti Tufan elektromaqnit top sisteminin prototipini hazırlamağa başlamış, 2017-ci ildə təqdim etmişdi. Hal-hazırda da üzərində təkmilləşmələr aparılan bu silah mərmini 300 km-dən daha uzaq məsafəyə ata biləcək. Sürəti səs sürətinin 6 qatı ölçüsündə, yəni saniyədə 2000-2500 metr olması qeyd edilən tufanın son testlərində əldə olunan nəticələr rekord nəticə olaraq qeyd edildi. Belə ki, son testlərdə mərmi səsdən 9 dəfə daha çox sürət alaraq mənzili saniyədə 3000 metrə qədər çatdı. Bu dəyər barıtdan istifadə edilən klassik topların atış sürətindən təxminən 3 dəfə yüksəkdir. Türkiyənin ilk milli elektromaqnit topu olan TÜBİTAK SİİT firmasının istehsalı olan Sapan silahı 2014-cü ildən başlayaraq təkmilləşdirilir. Sapan hərəkət verici qüvvə kimi elektromaqnit enerjisindən istifadə edir. Bu sayədə səs sürətindən 8-10 dəfə çox sürətlə uzaqdakı hədəfləri vura bilir. Yüksək dəqiqliyə malik elektromaqnit silahı barıtla işləyən sistemlərlə müqayisədə daha yüksək atəş gücünə malikdir və atılan mərminin partlayıcı maddələrlə təchiz edilməsinə ehtiyac yoxdur. Belə ki, mərminin sürəti və yaratdığı kinetik enerji hədəfi məhv etməyə kifayət edir. Yanma prosesini həyata keçirmədiyi üçün silah su təmasından təsirlənmir və şaxtalı hava şəraiti istisna olmaqla hər cür təbiət şəraitində istifadə oluna bilir. Digər ölkələrdə istehsal edilən rəqibləri ilə eyni atıcılıq qabiliyyətinə malik sapanın təkmilləşdirilməsi davam edir. Gəldik Türkiyənin bir digər Şahin Milli Elektromaqnit Silah Sisteminə. Yadınızdadırsa, sizlərə videonun əvvəlində Fatih Sultan Mehmet'in İstanbul'u fəthedərkən istifadə etdiyi Şahi topundan bəhs etmişdim. Şahi elektromaqnit topunun adını da oradan ilham alaraq qoymuşlar. 209 isə eramızdan əvvəl ilk Türk quru qoşunlarının yaradıldığı 209-cu ili təmsil edir. İYİ Teknoloji şirkətinin istehsalı olan bu elektromaqnit top sistemi %95 yerli silahdır. Bəzi detalları xaricdən gəlir deyə tam olaraq yerli məhsul sayılmır. Həm də ki, bu texnologiya dünyada paylaşıla bilən texnologiya deyil. Yəni siz qalxıb da Amerikadan
və ya Çindən müəyyən məlumat, material alaraq və ya müəyyən səviyyədə texnoloji dəstək almaqla bu işi həyata keçirə bilməzsiniz. Bu prosesi hər ölkə öz hərbi imkanları daxilində həyata keçirməlidir. Ona görə də silahın 90-95%-ni istehsal edə bilərsiniz, amma bəzi çatışmayan detallarını xaricdən gətirəcəksiniz. Əlbəttə ki, bunu özünüz istehsal etmirsinizsə. Bu ixraz detallarını da Türkiyə gələcəkdə istehsal edərsə, onun xaricdən asılılığı bitəcək və biz də o zaman bu məhsula tamamilə yerli məhsul deyə biləcəyik. 2008-ci ildə təkmilləşdirilməsinə başlanan Şahi topu 300 qramlıq mərmidən istifadə edir və bu mərmini 1 megajoul enerji ilə 12 km məsafəyə qədər ata bilir. Bu mərmi 6 mak sürətə çata bilir, eyni zamanda hədəfə gedərkən yayılma payını hesablayaraq hədəfi daha dəqiq vura bilmə imkanına sahibdir. Amma silahın istehsalçıları bununla kifayətlənmədilər və 2019-cu ildə Şahi 209-un Blok 2 versiyasının ilk testini uğurla həyata keçirdilər. Blok 2 versiyası Blok 1-ə nisbətən daha effektivdir. Belə ki, 10 megajoul gücündəki silah 7 metrlik lüləsi sayəsində 35 mm-lik mərmini 50 km-lik bir məsafəyə qədər ata bilir. Bu mərminin çəkisi 1 kg, 1 kg yarıma çatır və təsəvvür edin, 1 kilogramlıq bir mərmiyə saniyədə 2000 metr sürət qazandırdığınız zaman onun deşib dağıda bilməyəcəyi, məhv edə bilməyəcəyi bir şey olmur. Çünki adi həyatda da bəlkə başınıza gəlib, gəlməyibsə də ki, inşallah gəlməz, çox yüksək bir mərtəbədən balaca bir qaya parçası, balaca bir daş parçası başınıza düşdüyü zaman ölçüsü balaca olsa da qazandığı sürət onun çəkisini 10-15 qatına qədər çıxarır. Ki bu da məsafəyə görə dəyişir. Burada da elə mərmiyə lazımı sürəti qazandırırsınız, ona biraz da partlayıcı xüsusiyyət verirsiniz və salam. Qarşısında istənilən qalınlıqda metal dayana bilmir. Üstəlik bu mərmilərə sahib silahlar hərəkət halında hədəfləri belə vura bilirlər. Elektromaqnit top sistemlərini digər klassik top sistemlərindən üstün edən bəzi özəllikləri var. Belə ki, bu silahların mərmiləri səs sürətini dəfələrlə üstələyərək hipersonik səviyyəyə çata bilir, mövcud artilleriya mərmisinin təxminən 1000 qatı ölçüsündə enerjiyə və məhvetmə qabiliyyətinə malik olur və bu enerjinin sayəsində də siz bu topu ilə normalda raketin gedəcəyi məsafəyə atəş aça bilirsiniz. Ayrıca bu mərmilərin radarlarda görünmə riski də yoxdur və ona qarşı başqa bir müdafiə sistemi də yoxdur. Yəni atırsız və vurursuz. Bu silahların bəzi dezavantajları da var. Birincisi, bu silahın istifadə etdiyi mərminin çox bahalı olmasıdır. Bundan əlavə bu sistem yüksək elektrik enerjisi tələb edir ki, mövcud platformalarda bu gücü təmin etməkdə çətinlik çəkir. Yəni necə ki, telefonunuz üçün yanınızda powerbank gəzdirirsiniz, burada da elə silahların yanında daima ehtiyat enerji deposu olmalıdır ki, onu təkrar-təkrar istifadə edə biləsiniz. Əvvəldə də dediyim kimi, mərmiyə lazımi sürəti qazandırmaq üçün ona lazımi enerji miqdarını vermək lazımdır ki, bu da enerjinin böyük ölçüdə depolanmasını tələb edir. Bu depolar da fikirləşdiyiniz kimi kiçik ölçülərdə deyil, çox iri sistemlərdə quraşdırılır. Hərb tarixində yeni cığır açılacaq bu silahların gələcəkdə döyüş təyyarələrində də istifadə olunması gözlənilir. Gözlənilirsə biz də gözləyək görək nə olur. Yeni bir şeylər olarsa yenə sizləri məlumatlandırmağa çalışacağam. Sizin də nəsə əlavəniz varsa fikirlərinizi bildirməyi unutmayın. Dəstək göstərdiyiniz üçün minnətdaram. Qeyd etdiyiniz bütün mövzular barədə videolar olacaq. O barədə narahat olmayın. Heç birini göz ardı etməmişəm. Elektromaqnit top haqqında deyəcəklərim isə bugünlük bu qədər. Gələn videolarda görüşənədək hələlik.